بسم الله الرحمن الرحیم الحمد لله رب العالمين و الله على محمد و آله اعوذ بالله من الشیدان الرجیم ولو ترا از یتوفل الذين كفروا الملائکتو يضربون وجوههم و ادبارهم و زوگو الحرق keçmiş aylarda müşriklərin və putpərəstlərin taleylərini dünyada Badr döyüşündə izah elədi. Yəni dünyəvi cəzalarını Badrdə halaçulmalarını, Badrdə ölmələrini və mallarının sərvətlərinin xəşlədiyi zəhmət çətdiyi bu sərvətlərin faydasız olmağını izah elədi. Həm sərvətlər əldən getdi, həm məğlub oldular, həm bəzisinin Allahın əzabuna düşər oldular. Pəs məğlubiyyət sərvətlərinin aldan getməsi, eybələm ki, qoşun düzəltmişdirlər, eybələm ki, qoşhunun təhizatı, çün vasaiti çün bulxaşdırmışdılar. Və həmçünin bəzəsinin Badrdə halaçılmaq, halaçətə çıxmaq. Bu dünya cəzası. Bu ayədə onların bərzəx cəzasını və qiyamət cəzasını, axirət cəzasını izah edir. De gör ya Rasulullah, və ləv tərə e kəş şürəydün və əgər cüseidün o zamanı çe yətəvveləzîn kəfru Allah mütəal o kəstər ki kafir olublar, onların canlarını alır. Əgər onların canlarının almağın zamanını görəydün, burada əcər sözünün davamı ayədə gəlmir idi. Əcər görsəydin, ərəb dilində və sائر dillərdə beləncə bir şey olar, tun aydın de. Sözün axarından bilinir, daha gətirməzlər. Əgər görəydin, görərdün bir acib hadisəni. Görərdin bir qorxmalı bir hadisəni. Yəni əgər sən görsəydin udarın can vermələrini, biz o vaxt çoların canlarını təhvil alır oğunu görsəydin. Ləra'eytə əmran əziba. Zəra'eytə əmran fəzi'a. Bir ədib bir şey görərdin. Bir dəhşətli bir şey görərdin. Çünki can almaları da nədir cəza ilə idi. Dünyada Bədridə halaçətləri cəza ilə oldu. Servətlərinin aradan getməsi cəza oldu. Muharibədə məğlubiyyətləri cəza oldu. Can vermələri də bir növ dərddlidir. Bir növ fəcəəlidir, dəhşətli idi. Əl məlailətu yazribū vujūhahum və adbārahum. Can verəndə mələklər vurarlar buların üzlərindən və adbarıham və arxalarından vurarlar. Bellərindən vurarlar və zu gu azab al-hariq və digərlər bu məlayiça dadun hariq, yəni yandıran ote. Bu ot içə yandıracaqdı və bədəniniz bu otda yanacaqdı. Bu otu dadun bu aya butpərestlərin və kafirlərin can vermə halını izah edir. Əvvəlan nüqtə budur ki, Allah mutal can vermə məsələsini təvaffal qatīnən şradibdi. İnsancı dünyasını dəyişir. Allah mutal dünyada aşmağa halaqət sözü çıxlatmır dünyada aşmaqə təvəffa sözüdür. Təvəffa föt deməkdəyə, zayə olmaq deməyə. Təvəffa təhvil almaq deməyə. Canlarını təhvil verirlər. Maraqlısı budur ki, deyir sizi təhvil alaruq. Bundan beləyçi biz bilirük insan ruhu təhvil alınır. İnsanın bədəni çi təhvil alınır? Bədəni cismə tapşırılır. Bədəni hamam bu dünyada torpağa tapşırılır, qəbrə qoyulur. Pəs nəcir olur? İnsanı təhvil alır Allah. Özü də təvəffa sözü tam təhvil almaq adiyəllər. İnsanın yarısını təhvil almağa deməzlər, insanın bir hissəsini təhvil almağa deməzlər. Burdan aydın olur ki, O iç insan da əsasdır. O iç insanın həqiqətini təşkil verir. O iç insanın özünü təhvil verir və deyir sizi tam təhvil aldığın insanın ruhudur. İnsanın bədəni libasdır, paltardır. Hər aləmdə də özünə uyğun aləmin paltarı olacaq. Bu dünya aləmində bu cismani paltardır. Barzax aləmində cinə bədən özünə uyğundur yoxu gördügü bədənçimin insan yoxu da şəkildədir bir formadadır o latif cisim deyənlər adına latif bədən deyənlər adına o daha yeriş qal eləmaz amma şəkllə olar skeletolar uslubu olar və qiyamətdə də cisminən bədəndə dünya maddi bədənində برزخ لطیف بدنیننده ننده و قیامت جسم بدنی ننده هر حال دا انسانن بدنی وارده لاچن بو بدن انسانن واسطه ده وسائطه انسان بو بدنی نن فعالیت لیر بو بدنی نن ان انکشاف لیره بو بدنی نن تنزل لیره وسائط ده انسانن yaşamağına hər aləmdə də özünə uyğun bədən var. Ona görə Allahu Müteal can vermə halını təvaffas zənnini zahir edir. Yəni tam sizə təhvil alduq. O ikiniz tapışırdız toprağa. O sizin burada sizin vəsaitiniz idi. Bu bu bədən idi ki, dünyada var idi. Daha bərzəxtdə bədəndə burada o paltarınız idi. Bərzəxtdə də ona barzəxə uyğun valtarız var və təəssə axirəcə. Bu bir nüktə. İkinci nüktə budur ki, bu ayədə bəzi adamların can verməsini vurmaqla, onların canlarını alallar, dünyada əşilmələri vurmaqla bir yerdədir yaz rebunun vucuhum və adbarum mələklər bunları vurarlar həm mələklər üzlərini bularını vurarlar həm bellərini arxalarını vurarlar bu vırmalarla can verəllər quran ayrı ayələrdə bəzi insanların can verməsini də bir çəramətinən bir ali cənablığı ilə izah edir məsələn nəhl surəsinin 31-ci ayəsində vaxtı İza həliri burucü və sirr insanları bizi canalluq təqvaların e, cənnat u adnəyə daxil olunaha adn həmişəlx behşlərə girəcəklər burur bunlar müttəqilərdir təqvalılardır davamında vurur bu təqvaları nə gör canalacığı u əlləzîne tədaffəvvahumul məlâikə o taqvalılar onlardılar ki mələklər bunların canlarını alırlar tayyibin o haldadı bunlar pakdılar o ruh aludolmayıbdı ruh zədələnmiyibdi ruh haman formadacı Allah əmanət olaraq insana vermişdi haman formada qalıbdı ruh daha e, içində günah içində qaranlıqla Allaha təhvil verilmir Tom o haldad ki paçtı təhvil verilir. Çün beləncidir, onlara mələklər deyirlər, salamun aleykum, can verəndə deyirlər, salam olsun sizə. Udhulul cənnə. Çirin bu cənnətə can verəndə məqsəd bu cənnətdən bərzəx cənnətidir. Çün can vermə halına aiddir. Tetəffahumul mələyikə o halda ki onları canlarını alır. Bima kuntum ta'malun. Çün Gördüyünüz əməlləriniz müsbət idi, salih əməli idi. Gördüyünüz əməl Allah bəyənən əməli idi. Ona görə bu əməllərinizə görə, gördüyünüz işlərə görə daxil olun cənnətə. Üzdə salamun aleykum. Allahın salaməti də sizə. Siz salim söz qorlusuz, hifz olunusuz, şərrdən və çətinliklərdən bu bir sıra qrupların bir qrupun can alma təhlil və hal vəziyyəti

Bu qrubun vəziyyətində bu aya işarə eləyir. Burur yezrebu nu vucuhum və adbarahum. Bu putpərəstlərin, bu çafirlərin canları landa buların üzlərini vuralar və buların kəmərlə bellərini vuralar. Yaxşı, bu nə deməkdir? Aya burdullah misal istəyir vırsın. Bino misal vurmaqdır. Temsildir. Yəni həqiqətdə üzvırma yoxdur, həqiqətdə belvırma yoxdur. Ya Allah bir mə살 çəkir. Yəni bunları alçaqlıqla, təhqirlə canlarını alanlar, bunları qarşılamada müsbət qarşılamazlar, kəramətlə, ali cənablıqla qarşılamazlar. Ayə bu ayənin mənasıdır. Çünki bu ayənin məqsədi misal vurmaqdır. Ya cinayət bu misal istəmir vursun cinayət bundan ki bu lər həmişə əzab üçün dərlər. Yəni bulara əzab əhət edibdə üzləri və bellərinə vuralar. Yəni əzabla əhət olunadılar can verəndə. Təkcə üz məqsəddəy, bel məqsəddəy. Bu cinayət insanın tamam bədəninə cinayət əzab bulara əhət edir. Ya həqiqi məna dadı bu ayaq Yəni va gigadda buların üzlərini vuralar, həqiqətdə buların bellərini vuralar. Əgər arzulunsa bu ki, həqiqi məna dadə, yəni bunları qarşılayəndə ki, üzbəyx olurlar, bir də yola salanda çi bunları arxa çevirirlər və gedirlər. Həm dünya mələkləri ki, bunları yola salırlar, həm barzıx mələkləri çün bular qarşıdildilər bular əzabad tutar olacaqlar üzlərini vururlar mələklər o mələklər iç buları qarşıdildilər çün əli boş gədilər bellərinə vururlar o mələklər iç buları yola saldılar çünki bular e, dünyada heç nə düz iş görməyiblər salih iş görməyiblər pas dünya mələkləri də buları vururlar ki yola saldılar Berzəx mələkləri də buları vururlar ki, buları qarşı deyillər. Bir ayənin mənası da budur. 3-cü ayənin mənası bu cinə həqiqi mənada bunların üzlərini vurmaqdır, bellərini vurmaqdır. Amma iki qrup ayətdə bir sıra insanlar üzbə üz möminlərə əziyyət verəllər. Üzbə üz möminlərlə müharibə edənlər Üzbəyiz duranlar möminlərən, bisra insanlar da möminlərə arxadan əziyyət verəllər. Bisra möminləri onlar qafil olanda, onlar üzbəyiz olmayanda arxadan xəncər vurarlar. Onlar hər ikisi qrup, iki model cəzalanacaqlar. Üzlərini vuracaqlar can alanda və bellərini vuracaqlar can alanda. Bəs bir mənada budur. Birinci həqiqi mənaq qarşı laq yola salmaqdır. İçin ümumi buların gördüyü əməllərinə görə. Çün əli boşdular, axirətə gedidirlər əli boş, dünyada da ə, təhcə günah eliyiblər, başqa bir iş görməyiblər, bir ə, dünya mələklərinə bir hörmətə maliç bir adamlar olmayıblər. Amma bu mənaı çərzəldim, mənası budur ki, bular Müminlərə müsəlmanlara əziyyət veriblər. Bəzən üzbəyüz, bəzən arxadan xəncər vurublar. Bir mənada budur ki, bu bir o təşbihdir. Bir o buların halətlərini oxşatmaqdır. Halətlərini oxşatmaq nə deməkdir? Yəni bular tun dünya pərəstlər və axirat qaçandılar. Bilirsiniz, o adam ki, ləzzət dünyada həyatının əməli, şəhvət dünyada həyatının əməli, ancaq elə dünyanı sevir, istir dünyadakı e, müvəqqət ləzzətlərlə yaşasın. Bu dünyadan gedəndə əzabla gedir. Bu dünyaya arxa çevriləndə, bu arxa çevrilmək elə vırmaqdır onu, əzabundan getməkdir. Övlüsü dünyadakı qaçırdı axirət məsələləriniş qulaq asmırdı. Axirətə aid suallara, axirətə aid məlumatlara marağı yox idi bilsin. Ona görə o yerə gedir ki, acığı gəlir. O yerdən çıxır ki, sevirdi orada qalsın da rahatdı, əzab çəkir. O yerdə gedir, orada sevmirdi cissin, indi gedir, əzab çəkir. Başın içə qət əzab çəkir. Bir dünyadan çıxmağına əzab çəkir, tun istəmir çıxsın, bir axirətə getməyəna əzab çəkir, tun istəmir getsin. Bəs getməyi də əzabınandır və çıxmağı da əzabınandır. Ona görə Allahu Taala vurur: "Mələhəl yazribun wujuhahum va adbarahum." Mələhəl bunun üzünü və bunun belini vuraldılar bu halda can aldılar. Bu maraqlı nüktə bu ayədə budur ki, davamında cünə Allahu Ta'al buruçı mələklər belə deyəllər. Zu gu daduz. Taxta belə dərcə əzabun adı nəşidəsüz. Əzabun söz verməğını eşidəsüz. Yox, orada deyəcəklər daduz. Yəni aməldədə əzab inson hisslemlə də vaxti daduz, yəni əzabın yaşıyız. Əzabul hariq özü də o əzabı çi yandıran əzabdır. Birəsusi Qurandan belə çıxır ki, bəzi insanlar dünyasını dəhşəndə bilənçi mələklərin əzablanması ilə qarşılaşacaqlar. Təhqir olunmuş formada gedəcəklər. Çünki dünyada bunlar alboş və başqalarını təhqir ediblər. Bəzi insanlar bundan bir mərtəbə aşağıdılar zülm eliyibler amma belə də eləc Allah danırdılar belə də eləçi bütpərəsdirler zülmü də yatlarında var idi məsiyyət tərəfdən də var idi o məsiyyət zülmü ki daha şəfaət olunməyibdi bağışlanmıyibdi bunlar da həsrətlə gedəcəklər bəzi insanlar pəs təhqirlən buradan gedəcəklər bəzi insanlar həsrətlə ki niyə bu müddəti bu zamanə eliyə bilmədi özümüzün nəcatımız üçün istifadə ediyək. Bir sıra insanlar keramatdən, salamun aleykum mələklərin salamı ilə çöcsəcəklər və dəyişəcəklər dünyalarını. Bir sıra insanlar hətta mömin təqvallardan da yuxarıdır. Allah oğullarıydılar. Quran buların barəsində Fəcr surəsində vurur, çi bulara deyirux çi? Ya Eyətün nəfsul mutmainna ey ruh ki arxənsələyə çatmışsan o halda ki razisən və Allah səndən razı idi o halda daxil ol mənim cənnətimə daxil ol mənim bəndələrimin kənarında yaşa bu müşahidə ilə görməklə Allahın enəmini Allahın nə'mətlərini və Allahın e, rəhmətlərini Allahın verdiyi halətləri görməklə, müşahidə etməklə dünyasını dəyişəcəkdir. Bəs dünya dəşmağ necə model ilə insan bu dünyadan çöçürə? Assalamu alaykum və rahmetullah və bərəkatu.